Bir neçə gün əvvəl Qəbələ rayonunun Nohurqışlaq kəndində intihar hadisəsi baş verib. Belə ki, 23 yaşlı Aysun Abdurahmanlı yaşadığı evin zirzəmisində toy olacağı günü özünə asaraq öldürüb. Aysun nişanlısı ilə yola getmədikləri üçün canına qıyıb. Yaxınlarının bildirdiyinə görə, təxminən 3 aya yaxın müddət imiş ki, Aysunla nişanlısı arasında anlaşılmazlıqlar olurmuş. Bütün bunlar Aysun özünü asdıqdan sonra məlum olub. Belə ki, onun bəzi səs yazıları və mesajları ortaya çıxıb. Qeyd edilir ki, istintaq getdiyi üçün telefon hazır tapul istədir. Aysunun özünü asmağına səbəb isə ikisindən birinin bu evliliği istəməməsi olub. Ailə də hələ bilmir ki, evliliği istəməyən hansı olub. Mesajlarda məlum olub ki, gecə saat 4-də nişanlısı Aysun Gilin evinə gəlib, onu sevmədiyini deyib, hətta hədələyib. Aysun da olub bitəni ailəsinə deyə bilmədiyi üçün özünü öldürüb. Həmçinin Aysunun nişanlısının qazi olduğu bildirilir. Qeyd edək ki, toyları olmasa da onlar bir müddət əvvəl rəsmi niğaha daxil olublar.